Qubada Bilik Günü ilə bağlı rayonun bütün məktəblərində olduğu kimi şəhərin Hacı Baba Əliyev adına bir nömrəli tam orta məktəbində də qeyd olunub. Bu münasibətlə məktəbdə tədbir keçirilib. Tədbir ilk olaraq dövlət himninin səsləndirilməsi və şəhidlərin əziz xatirəsini yad etməklə başlayıb. Tədbiri giriş sözü ilə açan məktəbin direktoru Habil Bayramlı müəllim və şagirdləri yeni tədris ilinin başlaması münasibəti ilə təbrik edib. Daha sonra şəhid valideynləri, qazilər və valideynlər də öz çıxışlarında sevinclərini bölüşüblər. Bu il məktəbimizə birinci sinifə 110 şagird qəbul olunub. Siniflər 5 sinifdən ibarətdir. Mən onların hamısını məktəbi ilk gəlişlər münasibəti ilə təbrik edirəm. Nəvəm bu il birinci sinifə gəlir. Yeni tədris ili başlanğıcı münasibəti ilə bütün uşaqları təbrik edirəm səmimi qəlbdən. Bugünkü yeni tədris günü münasibəti ilə şagirdlər qədər valideynlər də həyəcanlıdır. Bütün şagirdlərə birincilər başda olmaqla səmimi təbrik edirəm. İgidlik, cəsurluq qanımda vardır. Anamdan, atamdan yadigar qalır. Ey hörmətli müəllim, hər könüldə yerin var, hər kətdə, hər şəhərdə sənin meyvələrin. Ekdiyin ağacların gülü çiçəyi olmaz, dünyada sənin kimi varlı bax tapılmaz. Tədbir məktəblərin rəqsi ilə davam etdirilib və sonda birincilər ilk zənglərini səsləndiriblər. Adın Adıgözəlov, Qurban Vidadi oğlu bugün informasiya proqramı üçün.